Teşekkürler ve bir konağımız da var. Bu konağımız artık bugünlerde tamaşaçılar, bizi daima izleyen tamaşaçılarımız bunu bilir. Çünkü o konağımızdan çok maraqlı söhbətlerimiz oldu. Biz hanımlar bu günler kölgədə qalmışıq. Kişiler daha aktivdir. Parfüm istifadəsi edən, yəni bu şəkildə əvvəllər ancaq hanımlar daha çox parfümdən istifadə edilir. Bu günləri kişiler aman vermirlər. Yenə yıxdırır bizim üstünüzə. Hansı parfümü desən, ondan xəbəri var. Elə deyil mi? Elədir. Amma baxmayaraq ki, kişiler daha çox istifadə edir, amma yenə də qadınlara çata bilməzlər. Bildiyiniz kimi, ötən proqramımızda Kəmandar bəy qonağımız olmuşdu. Çox maraqlı söhbətlər oldu parfümlə əlaqədar və parfüm tarixi ilə əlaqədar. Və bu günlərdə yenidən maraqlı söhbətləri olacaq. Belə ki, Special Parfüm Mağazalar Şəbəkəsi rəhbəri Kəmandar Abdullayev. Hoş gəlmişsiniz. Bu bütün sahələrdə belədir. Bugün parfüm sahəsində də belədir. Əlbəttə. Böyük bir deməli, parfüm bazarı böyüyüb, amma rəqabət də böyüyüb, amma bu bir tərəfdən çox yaxşı bir şeydir. Special parfüm haqqında mən bir sizə sualım var ki, bu sizin yeni marka, ötən proqramda danışdınız yeni markadan. Bu yeni marka ilə biznes əməkdaşlığı qurmaq istəyən şəxslər təklifləri varmı? Təklif eləyiblərmi? Yoxsa özünüz bir partnyor axtarırsınızmı? Çünki dediyim kimi bazar böyüyür. Əlbəttə. Mən suala kəsid eləmədən öncə Saqa xanım, ilk olaraq sizə öz hədiyəmi təqdim eləmək istəyirəm. Mən görək. Special parfüm markası adına. Ay, nə gözəl. Hə, bunu buradan verin mənə. Baxım. Xeyirli olsun. Xeyirli olsun, gördünüz. Mən bunu təqdim göstər. Ay, nə gözəldir bu. Sən niyə paxıllıq çəkirsən, hə? Operatorumuz o dəqiqə. Hə, göstər, göstər, göstər. Buradan. Bax elə buradan. Aha. Nə gözəldir, çox gözəldir. Təşəkkür edirəm. Mənə elə gəlir ki, nəinki mən, eyni zamanda artıq bahar bayramları və 8 mart və bununla əlaqədar mən inanıram ki, bax, belə gözəl hədiyələr sizə sifariş veriləcəkdir. Keçən verilişdə etdiyimiz danışıqları əsasən individual qarışımdır bu. Sırf sizin xarakterə uyğun. Sırf sizə uyğun bir ətirdir. İnşallah ki, qoxusu ilə anda tanış olarsınız Allahın izni ilə. İndividual özəl qarşımımız yəni. Təşəkkür edirəm və onda qeyd edeyim ki... Yəni o ətirdən başqa birində hiss edə bilməz. Ay, nə gözəl. Bəli. Amma eyni zamanda... Aa, bu mənə elə gər sizin biznes, belə yaxşı mənə hiləgərliyi deyirlər. Ondan biridir ki, ondan sonra daim sizə müraciət eləsinlər. İndividual qarşımlara görə müraciət edən şəxslərin hər birinə ayrı-ayrılıqda, yəni bir müştərinin qarşımını başqa bir müştəriyə təqdim etməliyik. Mümkün deyil. Mümkün deyil, bəli. Ona görə də bu parfüm yalnız mənə aid olacaq. Məndən başqa bir kimsə də olmayacaq. Təşəkkür edirəm. Sizə müraciət edən sahib şəxslərə, yəni sahibkarlıq olmaları üçün müəyyən şəraitlər yaradırıq. Yəni buna əsasən də, yəni bu güzəşlərimizə əsasən də, bəli, bizə müraciətlər var hal-hazırda. Müraciətlər olunduğu anda, yəni biz o insanlara dəstək olduq, yəni məhsul baxımından, yəni hansı ki, özü artıq o insan sahibkar olur. Filialların açılmasında davam edirsiniz. Ümumiyyətlə, bu filialların açılması, bu filialların artırılması, bu prosedurlara nə tələb olunur? Bəli, Special Parfum markası ilə sahibkar olan şəxslərə, belə deyək, tam açıq şəkildə deyək, ilkin olaraq bizə müraciət edən şəxslər və müraciət etməyən şəxslər, hansı ki, bugün izləyən şəxslərə bildirmək istəyirəm ki, ilkin olaraq həmin şəxsin özünün seçimi olaraq
yeri və obyekti özü seçir. Bəli. Və bizim markamızın təmir və tələblərinə uyğun olaraq eyni qaydada Special Parfum markasına uyğun olaraq eyni qaydada avadanlıqların yığılması və bizim, yəni əsasən bizə düşən hissəsi isə məhsullarımızın 65%-nin və qalan 35%-ni hissə-hissə ödəyə bilər. 65%-ni ilkin olaraq ödəniş, 35% isə hissə-hissə ödənişə ayrılır. Və istənilən adam sizə müraciət eləyə bilər. Və özü sahibkar ola bilər, bəli. Nə gözəl. Markamız və siz dinlədiniz də yəqin ki, elə deyilmi? Elə isə maraqlıdır ki, deyəcəksiniz Kamandar bəylə necə əlaqə saxlayaq. Elə isə mən, əlbəttə ki, telefon nömrələrini. 070-421-4181 və yaxud da 070-921-4181. Məhz bu nömrələrlə əlaqə saxlaya bilərsiniz və Kamandar bəylə yəqin ki, daha geniş belə söhbətlər olacaq və yeni filiallar. Yəni, iş yoxdur, sözü yoxdur. Yoxdur, bəli. İşləmirəm sözü var. Elədir. Razısınız mənlə? Elədir. Də bir sujeti sizə təqdim eləmək istəyirik. Bu sujet Kamandar bəy sizinlə əlaqəlidir. Bildiyimiz kimi nəinki Bakıda, eyni zamanda ayrı-ayrı bölgələrdə, regionlarda da sizin filiallarınız var. Mingəçeviri əhalisini, Mingəçevirliləri mən salamlayıram və demək istəyirəm ki, mən sizi çox sevirəm və gözünüz aydın olsun. Bir filial var idi, ikincisi də açıldı. Bax, elə indi o ikinci filialın açılışından olan sujeti sizə təqdim etmək istəyirik. Sonradan söhbətimizi davam edərik. Mingəçevir filialının özəlliyi və üstünlüyü ondan ibarətdir ki, Mingəçevirə və Mingəçevir ətrafındakı bölgələrimizə və şəhərlərimizə xidmət göstərir. Topdan alıcılara xüsusi endirim və biznes təkliflərimiz mövcuddur. Əlbəttə ki, bizim də 8 marta özəl endirimlərimiz və kampaniyalarımız mövcuddur. Qablaşdırma, lazerlə istəklərə uyğun yazıların yazılması daxildir. Filiallarımıza yaxınlaşaraq, bizim endirim kampaniyalarımızdan yararlana bilərsiniz. Kamandar bəy, bax, Mingəçevirdə olan filiyanıza hansı ərazilərdə sahibkarlıq qurmaq üçün istəyən şəxslər var, yəqin ki, təbii ki, var filial... və bunlar sizə müraciət etmək istəyirlər və sizə necə müraciət edə bilərlər? Aran, Gəncə, Qazax, o zonanın, o zonalar, o regionlar bizim Mingəçevir filialımıza müraciət edə bilərlər filiallıqla bağlı, hansı ki, artıq orada da böyük şəkildə topdan işlərimiz mövcuddur. Yeniliklə təqdim olundu artıq Mingəçevir yəni, zamanında. Yəni, bütün o hissələr mərkəz Mingəçevirdə yerləşir. Bəli. Aran, Gəncə, Qazax iqtisadi rayonlarımızın sakinləri Mingəçevir filialımıza müraciət edə bilərlər. Hə, aydındır və eyni zamanda mən əlaqə nömrəsinə qeyd eləmək istəyirəm ki, birdən ora müraciət eləməsəniz, Kamandar bəyin özünə də müraciət eləyə bilərsiniz. Bu və digər təbii ki, suallarla 070-421-4181 və yaxud da 070-921-4181. Yəni, bununla əlaqədar müraciət edə bilərsiniz. Olsun, qarşıda 8 mart gəlir.
Yəni, digər hələ bayramları mən demək istəmirəm, 8 mart gəlir. Bu nə deməkdir? Xanımlara, elə deyil, xanımlara xüsus hədiyələr lazımdır. Ürəkləri, könülləri xoş olsun deyə. Və bu hədiyələrin indi ikisini mən sizə deyəcəm. Birinci, əlbəttə ki, special parfümdür. Çünki, baxın, üzərində, məncə yanılmıramsa, lazerlə yazılır da. Özəl adlar, təbriklər lazerlə yazılır. Sonra belə də qablaşdırılır. İçərisinə xüsusi sənin özünün xarakter və təbiət və uyğun ətir və yaxud da ki, sevdiyin ətirlər qablaşdırılır və bundan gözəl nə ola bilər ki? Elə deyilmi? Ən gözəl. İndi onun üçün də mənim maraqlıdır ki, bu 8 martla əlaqədar təbii ki, yəqin kampaniyamız olacaq. Əlbəttə. Var mı? Buyurun. İlk olaraq biz Special Parfum ailəsi olaraq qarşıdan gələn 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bütün qadınlarımızı, analarımızı, bacılarımızı təbrik edirik səmimi qəlbdən. Əlbəttə, biz də Special Parfum olaraq bir xüsusi təklif və kampaniyalar düşündük. Xüsusi qablaşdırma, özəl lazerlə özəl adların və istəyə uyğun təbriklərin yazılması və bütün məhsullarımıza ən əsası 20% endirim. Ay, nə gözəl. Kəmandar bəy, sizdən danışanda mənə o qədər ləzzət edir. Çünki o qədər geniş məlumata maliksiniz ki,